ki bunlara dəstək versin. Əksinə hal-hazırda elə bir zəmin yaranıb, elə bir şərait yaranıb ki, millətimiz eləyə bilər ki, bu yaranmış şəraitdən istifadə eləsin və öz haqlarını, hüquqlarını tələb eləsin. Mən sima haqqında bunu deyə bilərəm ki, sima didarın, söhbət burada sima didardan getmir. Bir Azərbaycan xanımından söhbət gedir. Bunun adı Zəhra da ola bilər, bunun adı nə bilim, müxtəlif, yəni nə ad fikirləşirsiz ola bilər. Söhbət burada sima didar məsələsi deyil. Söhbət buradadır ki, sima didar və sima didar kimilər nə üstündə, nəyin uğrunda bu günləri o cəlladların əlindədir. Biz bilmirik necə davranırlar, şikəncə verirlər, neynirlər. Yəni bunu zindandır, qapalı yerdir və bu rejimin, bu məmurların qəddarlığında biz dəfələrdən şahidi olmuşuq. Yəni, əsas bundadır ki, söhbətimiz buradadır ki, bu məsələ əziz və soydaşlı həm soydaşımız, həm vətənlərimiz, sina didarın həbsi hər tək-təkimizin alnında bir qara ləkədir. Yəni, bunu biz belə qəbul etməliyik. Bütün milli fəallar bunu belə qəbul etməlidir. Yəni, bu bir qadını, bir xanımı millətin minlərlə, bəlkə də yüz minlərlə milli fəalların gözü qarşısında mən digər təbəqələrdən işim yoxdur. Azərbaycanda çoxlu təbəqələr var. Azərbaycanda indi də milli fəalların fəaliyyətinə gülən adamlar var. Yəni, bunların yerləri başqadır. Yəni, bunların düşüncələri tamamilə fərqlidir. Çoxlu adam var. Yalnız bu günü düşünür. Necə mən yəni, çörəyini çıxardım, necə mən ailəmi dolandırım, mənim nəyimə gərəkdir, vətən, mənim hara getdim çörəyim və sonra mənim vətənimdir. Bu adamların Urmgölü qurusun, qurumasın, məhbusları şikəncə eləsinlər, eləməsinlər. Yəni, bunlar üçün fərqi olmayan. Biz bu adamlar ki, vicdanları oyanıb və ayaq üstədilər, Azərbaycan vətəni düşünən şəxslər, insanlardan söhbət gedir. Yəni, bunların üzərində, bunlar üçün hər tək-təkimizin təkrar edirəm. Fərqi yoxdur, daxildə olsun, xaricdə olsun. Yəni, sima didarın həbsi bizim üzümüzdə qara bir, alnımızda qara bir ləkədir. Ta onun azadlığa buraxılması təmin olunmayana qədər hər tək-təkimizin borcudur ki, biz bu xanımın azadlığa buraxılmasında əlimizdən nə gəlirsə biz əsirgəməməliyik. Bu çox ciddi bir, yəni bizim üçün bu ciddi yəni qarşımıza məqsəd qoymalıyıq. Bununla bağlı digər xanımlarımız var, bəlkə mən indi adlarını bilmirəm. İndi yəqin Salih bəy bu haqda geniş ətraflı söhbət edəcək və beləliklə də bu giriş üçün mən sadəcə xatırlatdım. Bizim verilişimizin birinci qisməti məhbuslarla bağlıdır. İkinci qisməti isə biz xorda dolayları ilə bağlı. Bugün bu axşam sizinlə söhbət edəcək və dəyərli soydaşımız Gayb sözcüsü, yəni Güney Azərbaycan İstiqlal Partisinin sözcüsü Sayın Salih bəy İldırım. Salih bəy, sizi çox xoş gördük. Mən bir daha sizə təşəkkür edirəm. Bizim dəvətimizi qəbul etdiniz və əminəm ki, millətimizə, yəni bizi seyr edən bütün həmvətənlərimizə bir qədər bu vaxta, yəni bu adı çəkdiyi mövzu haqqında geniş bilgilər verəcəksiniz. Mən məmnuniyyətlə, yəni və eləcə də bizim bütün bizi seyr edən soydaşlarımız sizi dinləmək istəyir, seyr etmək istəyir və eşitmək istəyir. Buyurun, lütfən söz sizdədir. Çox təşəkkür edirəm Sayın Cavad bəy. Mən sizi Günəz TV əməkdaşlarını, eləcə də Günəz TV seyircilərini, izləyicilərini hamısını salamlayıb və ən gözəl arzularımla millətimizə başucalıq və qurtuluş arzusu ilə söhbətimə başlamaq istəyirəm. Elə vurguladığınız kimi ən son məsələdə mən başlayım. Sayın xanım Sima Didar. Nədən xanımlar, nədən xanım Sima Didar, siz vurguladınız ki, bu tutuklamalar qanunsuzdur. Zaten hakimiyyət qanunsuzdur. Yəni, Azərbaycanda işğalçı bir qanunu, bir hükümətdir, özü gəlib bizim toprağımızı işğal edib, onun hər elədiyi qeyri qanunudur. Yəni, istər tutuklamasından deyək, qanun yazmasından deyək, qayda qoymasından deyək, vergi almasından deyək, nədən desək, hamısı qanunsuzdur. Ancaq Sima xanım sadəcə tutuqlu deyil bugün. Sima Didar bir girovdur. Yəni, Sayın Əlirza Fərşini tutmaq üçün Cümhuri İslamı, Fars hakimiyyəti Sima Didarı girov saxlayıbdır. Bu, niyə Azərbaycanda
niye esasen hakimiyet belirlemişi taşışlara el vurup bunlara cilet dikkat olunsun. Sima Hanım belki siz de vurguladınız. Sayın Atiye Tahir'in görüş necidinde bunların kervanına hücum olunur. Yani itirlat böyle zannedilir ki Ali Rıza Fersi de bunlarlandı. Onu tutmak için hücum edilir. Çünkü Ali Rıza Fersi'ye ve Sima Hanım'a her ikisine gene de kanunsuz olarak rejim yakalayıp ve kanunsuz olarak bunları hapsetmek istiyor. Yani bir il hapsetmek. Yani geri kanun haklarında bir hüküm çıkarılır aslında. Böyle. Yani işgalçıdır. Dedi köylü istiyor, aparatı zindana. İndi ona hesap soran yoktu ki. Yani o teyda ki bu hakimiyetten ya işgalçıdan adalet gözlüyorlar ki adalet diyemezsin. Onların ne derecede yanlış olduklarını ispatlamak istedim ki bu işgalçının hiçbir şey kanunu değil. Hamısı gayri kanunu ve öz başına, öz menfaatlerine ve o millete ezmek üçündür. Demek bizim düzdür bu gün mesela bir seri gençlerimizi zindanda aşağıcasına zindanda işkencelemektedir. Ama umumu tuttukta eden milletin umumu zindandadır. Yani Azerbaycan'da herhangi bir azatlık var mı? Bir milletin ki dili qadağandı. Bir millet ki öz evladına, öz uşağına, öz adını koyabilmir. Onu öz dilice çağırabilmir. Ona öz dilice layla diyebilmir. Ona öz dilice dersler edebilmir. Onun ne azatlık ki? Öyle o millet özü bütünlüğünde zindandadır. Bu kanunsuz tutuklama demek zindan cezası kesilmişti bir il, sonra yenildiler 6 aya. Bunu Arıza Fersi cesaretinin gayrikanunu, devletin gayrikanunu hükmünü kabul eləmirəm ve zalime başlayıp özümü teslim eləməyəcəm diye müqavimət edib getmir. Ve bu gerek ülke olsun. Bizim başka demek faallarımıza, onları ki dövlət çağırır, cəlb eləyir, üstləyir, kağız göndərir, cəniz üzü mərifini, getməyin. Bax, Ali Rıza Fərşi nümunəsidir, getməyin. Yəni, indi bir ildir bunu axtarırlar, tapa bilmirlər. Və ya məsələn, Həsən Əsədi də hökm gəlmişdi evlərinə, hər tərəfə adam tönmüşdülər ki, gəlsin özün mərifçilik eləsin. Ali Rıza Fərşi şəhamətinin dedi, mən bu qanunsuz hakimiyyətin qanunsuz hökmünə baş əyib təslim olmayacağım, zalimə, zaliminə məzlumun əməkdaşlığı həramdır. Əsl dini baxımdan. Və rejim bundan aciz qaldığı üçün bu dəfə Sima Didarı ciro tutubdu ki, Ali Rıza Fərşi özünü gəlsin, təslim eləsin. Bu rejimə heysiyyət məsələsidir. Yəni rejim bir dənə dövlət bir şəxsi tuta bilmir. Ona görə hər alçaqlığa əl vurub, hər şiviyə əl vurub, onu vadar eləsin ki, gəlsin özünü təslim eləsin. Yəni Sima xanımın bugün tutuqlanması, o cirovqan cirov olar. Mafiyalar tutarlamasının birini saxlayarlar, işgəncə edirlər ki, o birisi gəlsin. Ya məsələn, o müqabil tərəflərinə istədiklərini əldə eləsinlər. Eyni o şivələrlə müqayisə olunmalıdır ki, hakimiyyət, işgalçı rejim, özellikle de Azerbaycan'da bu mesele, ben biraz açıklık çatırmalıyım ki, kanunlara neden baskı edirlər? Çünkü Azerbaycan'ın demek hem dini bakımından, hem kültürel bakımından, umumiyette yani İran adlanan ölçünün bütünlüğünde, özellikle de Azerbaycan'da kadınlara nispet hassasiyet vardı. Yani herkes bu meselede siz hesap edin ki demek Ruslar o zaman Azerbaycan'ı işgal edildiğinde bir kadını tutma sebebinden Azerbaycan'da demek mücahitler, millet esas silahlanır Rusların acayip vəziyyətdə Ruslar şikəs verib təbrizdən çıxardırlar. Bir dənə qadının tutuqlanması üçün. Bu toplumda indi rejim o qədər vəqahəti çoxaldıbdır ki, gəlir bu qadınları, qızları tutuqlayır. Bundan istəyir ki, Azərbaycan millətində, Azərbaycan gəncliyində o qadınlara olan həssasiyyəti
nəzərə alaraq bunlar qorxusun ki, bax, meydana girərsinizsə qadınlarınızı gəlib götürüb aparacaq, qızlarınızı gəlib götürüb aparacaq. Ata məsələn namusundan, qızından, xanımından, oğul qardaşının bacısından ehtiyat eləsin, məsələdən çəkilsin kənara. Yəni sayın Salih də, yəni bu məsələni mən tamamilə doğru yəni deyirsiniz. Amma həqiqətən də bunların bu yəni bu komitədir, pastardır, ittilatdır. Hər hansı bir dövlətin məmurlarının bu hərəkətləri eyni zamanda bir metoddur ki, bununla Azərbaycan kişilərini aşağılayırlar. Yəni Azərbaycanın kişilərinin gözünün qarşısında onun xanımını, onun qadınını aparasan, özü müraciət eləyə və namərdcəsinə qandallayasan, aparıb zindana atasan, bu Azərbaycan əslində bir nümrəli, yəni biz belə düşünməliyik ki, Azərbaycan kişilərini təhqir etməkdir. Yəni bunun müqabilində əgər biz dözəcəksə, yəni bunu buna biz baş yəni əyəcəksə, sanıram ki, yəni artıq bunun haqqında ayrı bir söz demək ehtiyac sanıram ki, yoxdur. Yəni bizim aqibətimiz və o adamlar ki, keçmişdə qəhrəmanlıqdan danışırıq, Babəkdən söhbət eləyirik, nə bilim Ulu Səttarxandan söhbət eləyirik filan filan. Həqiqətən də bunların belə bunların adlarını çəkməyə bizim haqqımız, hüququmuz yoxdur. Əgər biz bunun qarşısında, bu yəni namərdçiliyin qarşısında biz sadəcə seyirci olacaqsa, sadəcə biz oturub baxacaqsa, yəni bu qəbul edilməz bir haldır. Bunu heç kim qəbul, dünyanın heç yerində bunu qəbul etməzlər. Bir dənə Tunesdə bir adam özünü, adicə bir heç qadın da dərdi, bir kişiydi, özünü yandırdı, etiraz elədi ölkənin iqtisadiyyatına, ölkə qiyam elədi. Yəni onun cumhurbaşqanını qovladılar. Yəni ölkədə yeni bir hakimiyyət qurdular. Yəni necə yəni biz indi millətin gözü baxa-baxa, millətin gözünün qarşısında bir dənə xanımı özdə tarixi ölkəmizin paytaxtı olan Təbriz şəhərində özəlliklə yəni mən vurğulayıram. Bu hadisə baş verə və bir qadını aparıb özdə ki, hansı qadın? O qadın ki, görürsüz burada. Yəni pələng kimi burada qışqırır, bu millətin haqlarını, hüquqlarını tələb eləyir. Amma bu gördüyünüz bu əlində kağız tutur və etiraz, hər kəlində o etiraz yazılarıdır orada. Ölüm olsun faşistə və həm ölüm olsun faşistə şuarı üstündə adama 2 il zindan verərlər və yaxud bir xanımı özü müraciət eləyə tutub aparıb zindana salarlar. Yəni bu dünyanın harasında belə bir qayda qanun görülüb. Hakimiyyət, ölkə başçıları siz dediyiniz kimi təcavüzkardır, Azərbaycana təcavüz edib. Qeyri-qanuni bir hökumət hökmü sürür bizim millətimizə. Bu hakimiyyətin durumu, vəziyyəti bəlli. Yəni hakimiyyət bundan artıq da ola bilməz. Amma bu millət bu olayın qarşısında niyə susur? Millət niyə münasibətini yəni bu məsələyə kəskin şəkildə yəni qoymur? Bu məsələ sanıram ki, yəni Azərbaycan üçün qəbul edilməz bir haldır. Yəni zaman var, fürsət var. Təbii ki, insanlar, millətimiz özünü toparlasın, bu məsələyə münasibət bildirsin. Yəni bunun üçün sanıram ki, zaman da var, amma hər halda biz vaxtı, fürsəti yəni əldən verə bilmərik. O baxımdan da əgər bunun qarşısında, bu ədalətsizliyin qarşısında millətimiz müqavimət göstərməsə, sabahları çox işlər görəcəklər, Sayın Salih bəy. Çox qapıları döyəcəklər. Yəni elə çox qapıları döyüb, elə ola bilsin, elə xanımlarını aparacaqlar, aparıb basacaqlar zindana. Yəni bunun məfhumu, bunun anlamı, əgər oturub bir qədər, necə deyirlər, o qədimlər, ullarımız demişkən, papağımızı qarşımıza qoyub, fikirləşsək, düşünsək, Sima xanımın bu şəraitdə, bu cür həbsi Azərbaycan xalqını, millətini bir növ təhqir etməkdir. Buyurun, lütfən davam edin. Tamamilə doğrudur. Bu rəzalətə əsla susmaq olmaz. Bu sadəcə bir dənə ailədən ibarət deyil. Yəni, bütün Azərbaycan qadınlarına bu türlü əhanət olunubdur. Bu, Azərbaycanın namusuna əhanət olunubdur. Azərbaycanın qeyrətinə toxunulubdur. Və qətiyyətlə də Azərbaycan cavab verəcək. Biz buna cavab verəcək. Cavabsız qalmayacaqdır məsələ. Mən fəqət istəyirəm ki, o rejimin taktikini açıqlayım ki, keçmişdə də bizim əlbəttə bəzi maalesef zindana ailələri qorxulla danışmağa. O qorxudan da bu faydalanıb çoxlu zindanilərin ailələrini, xanımlarını götürüb aparıblar şikəncə üçün həmən zindanının qarşısında deməsən, etiraf eləməsən təcavüz edəcək. Yəni bu dərəcədə bunlar cinayətkar, çirkin mahiyyətli bir işğalçıdır.
baxmayaraq da ki, İslam örtüyü altındadır. İslamın harasında təcavüzə izin verilir, qadının kəramətinə, hürmətinə toxunmağa izin verilir. Yəni, bunu deməkdən məqsədim buydu ki, qanunsuz hakimiyyət o vəqahəti o dərəcə yetiribdir ki, daha cizgilərdən çıxıbdır. İndi aşağıcasına gəlir, bir dənə milli bağlan xanımını tutur, salır həbsə, girov saxlığı ki, bəs səngəl özü mərifçiliyə eləcənə. Təbiidir ki, Azərbaycan milləti buna biz bir millət olaraq, siyasi milli faallar olaraq, milli kimliyini düşünən, gələnək görənəyini demək, mənimsəyən insanlarımızın hamısının üzərində böyük məsuliyyət vardır. Bütün qadınlarımızı bayaqla işarə elədiniz, fəqət Sima xanım deyil. Məsələn, Zəhra Fərəzcədə aylar həbsdə qaldı. İndi elə bu yaxınlarda onun da mühakiməsi idi. Yenidən demək, məhkəmə oldular. Bu 2-ci dəfədir ki, məhkəməyə çağırırlar. Qondarma ittihamlarından və ya Kübra Fərəzcədə və ya Sayın Rüqəyyə xanım Lisanının başına nə bəlalar gəldi, başqa milli faallarımızın nə əziyyətlərə qatlandılar. Bunu əgər rejimin hiləsi, şivəsi budur ki, bu taşdikinə milli faalları qorxudub ələkətdən durdursun, bunun tərsinə olaraq onu gerək bilək ki, bu qadınlarımız çox müqəddəs, onlar tutuqlandıqca daha da qutsallaşırlar bizə, yəni rejimin hər hansı bir baskısının o moral olaraq milli faallarımızda hər hansı bir təsir buraxmamalıdır ki, məsələ çəkinsin, qorxsun, geriyə çəkilsin. Biz əksinə bu qəhrəman qadınları müdafiə eləmək üçün sinərimizi qabağa verib, xeyvanlara tökülüb, o zindanların qabağını kəsib, zindanı kökündən, yəni o bir dənə zindanın azadlığı deyil, zindanı kökündən qapatmalıyıq, o zindanbanı kökündən çıxatmalıyıq bu ölkəmizdən. Qovmalıq o hakimiyyət ki, bütövlüyündə bir dənə zindanbandır, bizim başımızın üstündə sərinizə qoyub və tutur gənclərimizi, insanlarımızı, analarımızı, bacılarımızı gətirir, gözümüzün qabağında salır zindanə və danışanı, yəni bir türlü işgəncə edir. Əlbəttə, milli vaallara gəldikdə, Azərbaycan millətinə gəldikdə bu daha da şiddətlidir. Özəlliklə də demək, təbiət günündən bu tərəfə rejim bir çox bizim milli faallarımızı yaxaladı. 100-ə yaxın, yəni 70-dən çox milli faallardan yaxaladı ki, bayaq bir neçəsini siz adını çəkdiniz. Bunlar indilik ittilatın vazdaşlarındadırlar, işgəncə altındadırlar. Bunların bir çoxu millətin həmən cəsarətli etirazına görə, həmən tutuqlanının gününün... Onların əlbəttə içində Babək bəy Hüseyni də var ki, burada siyahədə mən yox idi, oxumadım, yadıma düşdü. Babək Hüseyni gənc bir cəvan traktorçudur, təbiət sevərdir ki, onun əslən taliyindən xəbər yox. Bəli, çox ağır ona şişkəncələr verirlər, bəli. Bəli. Yəni, bu... Demək, xorda təbiət günündən, Urmu gölünə etirazdan, bir dənə Urmunun, Azərbaycanın təbiətinin qurulmasına etiraz eləyənlərə belə yanaşılır hakimiyyətin tərəfindən, işqalçının tərəfindən. O gündən bu tərəfə, yəni o hadisədən bu tərəfə və elə ondan qabaq da, yəni bu dünənin bugünün məsələsi deyil, 80 ildir Azərbaycanlı təqibdədir, Azərbaycanlı təbiddədir, Azərbaycanlı zindandadır, danışanı öldürürlər, kütləvi qətlamı olunubdur, demək, 25-də, 1325-də, ondan sonra 57-də kütləvi qətlamı olunubdur. Yəni, bu təzə bir məsələ deyil, bunun bir çözümü, bir tək çözümü var. O çözüm də işqalçını Azərbaycandan çıxartmaqdır. Azərbaycan azad olmayana qədər bizim taliyyimiz bundan fərqli olmayacaqdır. Elə qadınlarımızı gəlib bəyəş hərələdiyimiz kimi qapını çəkib gözümüzün qabağında qadınları aparacaqlar. Qızlarımızı aparacaqlar, bacılarımızı aparacaqlar. Necə ki aparırlar? Yəni, bugün Azərbaycanın qeyrət günüdür, qeyrət dava günüdür. Cərək namusunu müdafiə üçün köklə xeyvana ki, hara aparırsan mənim qızımı, hara aparırsan mənim xanımımı, hara aparırsan mənim oğlumu. Və nə üstündə aparırsan?
Senin hakkı yoktu yani bu hakimiyetin ne söhbeti yoktu. Ne üstünde? Bu hakimiyetin bizim herhangi bir insanımızı tutuklama hakkı yoktu. Özellikle de kadınlarımıza, kızlarımıza. Bizim bugün Azerbaycan'ın hakikaten seçim bir mərhələsindədir. Yani rejim geçir bu test yoxlamaqdır ha. Yani ki, əgər burada biz yumuşak davransaq, baxın indi kimi ehtiyatla yanaşıbdır, gizli saxlayıb bu məsələlərə, indi açığa çıxır. Əgər bunda biz süsluq eləsək, bayaq dediyiniz məsələ tamamilə gerçəkləşəcək. Yəni, daha açıqsasın gəlib gözün qabağına qapından qızın götürüb aparacaqlar, hanımın götürüb aparacaqlar, bacın götürüb aparacaqlar. Sırf o qorxu yaratmaq üçün. Bu bir dənə testdir, bir dənə denəməli. Əgər onu dünən tutulubdur, yəni istirahat gün tutulubdur, uzun zaman deyil. Həmən bir etiraz olunursa, bayaq da işarə elədiniz, düzdür, beynəlxalq basırlar, hamısı əhəmiyyətlidir, BMT-nin yazıları, Amnesty-nin yazıları, bəyanatlar əhəmiyyətlidir. Amma əsas işi görən biz milləti, biz Azərbaycanlıları. Hey, dünyanın heç bir yeri gəlib bizə hər hansı bir zindanını azad eləməyəcək, hər hansı bir haqqı gətirib verməyəcəkdir. Bunu Azərbaycanda oluşturmalıyıq. Yəni, həmən Sima xanımın, özəlliklə də xanımlar, milli xanımlar, xanım aktivləri, kişilərini, oğullarını, ətraflarını toparlayaraq həmən bir etiraz təşkil etməlidir. Sima Didodan himayət etirazı. Üzümlərin qabağına tökülür. 50 nəfər, 100 nəfər, 1000 nəfər, 5000 nəfər. Belə 10 nəfər tökülsə bu hakimiyyət qorxur orada. Qalsın gələ biz Azərbaycan elə bilər 10.000 nəfər, 20.000 nəfər, 100.000 nəfər tökülsün o zindanın qabağına. Simanı istəyir. Buraxır simanı. Yəni, burada əgər biz yumuşaq davranırsa, demək rejim ilərli. Rejim sabah cəsarət edəcək, gözü simanı tutuq apardıq nə edilər ki? Bu dəfə də, məsələn, Fatıməni tutarıq, bu dəfə də Zəhranı tutarıq, Kübranı tutarıq, Obisini tutarıq, Ətiyyəni tutarıq, bir tutacaq. Yəni, o gəlib bütün ailələrə toxunacaqdır, ər geç. Amma bu başdan ona əngəlləyə bilsək, çıxsaq eşiyə, əngəlləyə də bilərik, bilsək deyil, istəsək, çıxsaq eşiyə, etiraz eləsək ki, bu xanımı niyə tutmuşsunuz? Buraxın, dərhal buraxmazsınız, qeydsiz, şərtsiz. Heç sual filan da yoxdur ki, niyə tutmuşsunuz, nə üçün tutmuşsunuz. Qeydsiz, şərtsiz buraxılmalıdır. Azərbaycan qadınına toxunulmazdır. Azərbaycan anasına toxunulmazdır, Azərbaycan qızına toxunulmazdır. Bu bizim gəncliyimizin, bozqurdumuzun görəvidir. Gördüyünüz bir dənə, keçənlərdə Urmuda bir, mən o mübarizə metodlarında bir məsələyə işarə elədim. Pastorlar istəyirlər bir dənə xanımı tutsunlar, mindirsinlər maşına, indi çar qatırdı, ayaqqabısıdır, nə dəhanə ediblər, nədən ötürü buna ilişiblər, bəllidir. Amma qəhrəmancasına o xanım durur orada, bu pastorlar bacara bilmirlər onu tutsunlar, salsınlar maşına. Çox qəhrəmanlıq göstərir və bunun filmi də indi YouTube-da vardır. Gəlib bulan içindən, əlindən çıxır, gedir. Amma təəssüf olduğu bir şeydir ki, millət yığışıb o dağıtaqda halımı tamaş edir. Bir nəfə yerdə mi qabağa ki, nə işiz vardı bu xanımına? Bu xanım elə sabah mənim xanımımdır, o mənim bacımdır, mənim anamdır, onunla başına gələcəkdir bu işlər. Vaxt görür bir dənə xanımı tutuqluyublar, gəlirlər tutuqlamağa, aparıblar, ya oğurluyublar məsələ, iş yerindən, ya ilə polisə idarə edibdir, məsələn, Seyman xanım kimi özür ki, başvurubdur ki, sənədlərini ki, almışdılar, Zəncana səfər edəndə onları geri alsın. Onda tutuqlarını saxlanır, həmən gəlir tökülə bu zindanın qabağına, bu dövlətə baskını, bu pastarı sifaha sıxışdıraq ki, nə cəsarət edirsən bizim xanımlarımıza, uşaqlarımıza toxunursa. Yəni, bunu bütün insanlarımızın haqqında eləməliyik, özəlliklə də xanımların haqqında bu, demək, ciddi yanaşma səbəb olacaq ki, hakimiyyət ən azından bu məsələdən biraz uzaq dursun. Bununla yanaşı, yəni, fəqət milli faalların
milli kadınlarımız değil, belki mesela traktör oyuncularını da bırakmasız adlarını da çektiniz. Maravada minnesi neferi tutuklu. Bunlar traktörçüklü. Yani bir Azerbaycan timini sadece müdafiye etmemek için veya Azerbaycan traktörün köyneğini cennet tutulublar, yakalanırlar, zindan olur. Demek Azerbaycan timinden himayet edilenler. Bu gösterir ki hakimiyet her türlü Azerbaycancılığı, ister bunun futbolda olsun, ister musikide olsun, ister edebiyatta olsun, isterse partiyalaşmada olsun, hizbide olsun, ister tabiatını müdafiye olsun, hiçbir türlü təmin edilmir. Ve hamısını şiddet göstererek demek öz hakimiyetini devam etmeye ve ya herhangi bir grupun itirazın oluşmasını engellemeye çalışır. Traktör öncülerinin tamaşaçılarının belenci yanaşma dünyanın hiç yerinde yoktur. Hele diğer mesela siyasi hareketlerinden bakmadık ki dünyada böyle yanaşma yoktur. Onu deyip bir türlü mesela rejim özünü korkuda görür. Bir tane timin desteklemesine, bir timin köyünlerini cevmesine göre bir insanı veya bir insanları tutup yakalım. Mesela ben şaşırdım gördüm. Cevan Farhat traktör köyüne cevdiği için tutuklanıldı. Bunların herhangi bir tocuğu yoktu. Ya bunun emniyete ne dedi tehlikesi vardı, arazi bir devletine tehlikesi vardı, devletin aleyhine ne tehlikesi vardı, devletin öz demek kanunlarının dedi hamısı gayri kanunudur, onların içinde oluşan bir tane futbol timini desteklemeye gidiyor. Bizim bu son günlerde 15 milli faalı bu işimizi de fərdi ki məhkəməyə gətirdilər. O cümlədən Əkbər Azaddır, Zəhrə Fərəzadədir, Kübra Fərəzadədir, Yunus Süleymanıdır, Behbud Quluzadədir və bir çox, yəni 15 nəfərə yaxın bunlar bir ildən aşkındır ki tutuqlanmışdılar, qanunsuz həbsdədirlər. Belli zamandan sonra bazıları azad oldu. Hatta onların bir serisi Latif Hüseyin'di ve Mehrəli Bəyli, Yürüş Mehrəli Bəyli hala ki rejimin işkəncələrinin altında ve zindandadırlar. Bu rejimin ne derecede Azerbaycan milli faallarına, milli faallarından ya milliyetçilerinden, milli hərəkətindən qorxusunu göstərir. Bu şəxslərə yersiz iftiralar atılıbdır. Bu, yəni ittihamların hamısı əsasızdır. Heç birisi əsası yoxdur. Biz daha əvvəl də dedik ki, hakimiyyətin tərəfindən hətta bu gün, məsələn bizim deyək bir dənə milli faalımızı tutublar, sabah gətirib onu televizyonda danışdırsalar da o yalandır. O televizyondan gəlib öz dediyimlə desə də, məsələ, mən bilmirəm, İsrail'dən, Amerika'dan, İngilizdən, Türkiyədən, X'dən, Y'dən pul aldım. Bunlar hamısı o işkəncə və nəticəsində buna təhmil olunubdur. Hər kəsin də bəlli bir dərəcədə müqaviməti vardır. Ola bilər ki, bir yerdə müqavimət edə bilməsin və gəlsin həmən televizyondan düşmənin istədiyi sözləri desin. Necə ki, demək, Bəluçların rəhbərinin başına bunu gətirdilər və gətirdilər, qurdular o televizyonun qabağında dedi o söhbətləri. Ona görə işqalçının televizyonundan, radiosundan, məhkəməsindən, iddiamından, demək, hökmündən heç birinə inanılmamalıdır, heç birinin əsası yoxdur, hamısı kökündən yalan və iftiradır, heç birisinə də inanmamalıdır. Öncə gəlib bizim şəxsiyyətlərimizi gözdən salmaq üçün müxtəlif iftiralar ata bilərlər. Bunu da mən bir məsələni də əlavə edeyim ki, çox yeni xəbərdir. Əlbəttə bu hələ açılmıqdır və İran çalışır ki, bunu gizləsin. Urmu etirazından, Urmu gölünə olan etirazdan sonra Sipahın içində əcəb bir gəlişmə vardı, çəkişmə vardı və
bunun ardından, yani elbette fakat orada hulasa olmuş, demek milli düşüncenin sipah ve behçişte yavaş yavaş yaygınlaşmasının ücbatından bu son zamanlarda, son günlerde hemen o ihtilafları ki bayağı şair edildi devletin içinde olan telatımlardan, birisi de budur ki böyük rütbeli pastarlar, sipah Azerbaycanlı olanlar, yani Türk Azerbaycanlılar ki sipahda böyük rütbe məqamına sahipleriydiler, bunların əksəriyyəti tutuklanıbdı. Bunu hələ rejim veya herhangi bir xəbər bunu açıqlamıbdı və bəlli və deyil ki açıqlayacaqlar, açıqlamayacaqlar, amma bizim dəqiq bilgimiz vardı, əmin bilgimiz vardı ki hətta yəni rejim öz pastarına da belə bugün öz pastarına da ki tühdür, ona da belə daha güvənmir və bir çox sipahda olan böyük məqam, yəni şərhə, sərdar, sərtib, general filan məqamları daşıyan Azərbaycanlıları tutuqluyublar və özünüz də general bəyəklər işarə elədir ki, hakimiyyətin arasında ixtilaflar özəlliklə də indi bu birbaşa islahat və demək mühafizəkarlar arasında deyir, bəlkə elə bu usulcələrin öz içində, yəni Xamenei'nin cinahının öz içində yeni bir qarşı durma ilə üzücək. Bugün Əhmədi Nəcəd Xamenei'yə də baş qaldırıb, Xamenei ilə də demək daha yəni iddiaları həm o Sipahan, həm Əhmədi Nəcədin və həm Xamenei'nin aralarında olan təzad bugün özellikle de özünü Heydər Müslehinin ixracında, yani onu aslında Əhmədi Nəcəd ixrac edibdi ve Xamenei de orada durmasını istedi. Bu gene de bunların içinde, hakimiyyətin içinde olan ne o parçalamanı, o çatları, o tezatı gösterdi. Ancak bu bizim sonuncu bahslerimizde bu meseleyi ben işare edeceğim. Zindanlar meselesine gelince bizim ilk prioritelerimizdendi, ilk əcəiyyətlerimizdendi. Bütün demək, zindanlarımızı müdafiə eləmək, yurt dışında olan soydaşlarımızın BMT, Amnesty və İnsan Hüquqi Mərkəzləri, media vasitələri ilə bunların gündəmə gətirib müdafiəsinə qalxdıqları zaman əsas ağırlıq güməkdə milli faallarımıza, millətçilərimizə, ata-analara, ailələrə düşür. Özəlliklə də ailələrin üzərinə düşən məsuliyyət hər kəsdən əhəmiyyətli və vacibdir. Buna görə ki onların her dediği, her verdiği bilgi medya için, dünya için əhəmiyyətlidir ve bazı ailelere, ben buradan müraciət edirəm ki, bazı aileler ki gizlədirlər, məsələn, qorxurlar rejimin vədirlərinə ki, amma danışmayın, səsinizi çıxmayın, iki günlə sorğu-sual edib, bir dəkə azımcalıb gələcəkdir, onlara inanmayın. Çox belə vədirlər verilibdir, sonra insan, cavanların ölüsü çöllərdən tapılıbdır və ya heç tapılmıbdır və qorxduğunuz sürecdə düşmən üstünüzdə daha artıq gələcəkdir. Və bu qorxu cərdini sındırıb, həmən tutuqlandı, birisi tutuqlandısa həmən etirazımızı başlamalıyıq. Mən geçenlərdə də bu məsələni açıqlamışdım ki, gedib elə ustandarının, dağıstanının, dağdıqahın, zindanın qapısını gedib tak tak çalacaq, hamısını çalacaq, mənim oğlumu niyə tutmuşsunuz? Yəni biz geri çəkildikcə onların manol imkanları çoxalır. O yüzden de ailelere çok mühüm bir məsuliyyət düşür zindan ailelerine ki gelip tutulanların hakkında danışsınlar. Hem xarici radio, televizyon, haber mərkəzlərinin, Azerbaycan saytlarıyla, Azerbaycan mediasıyla ve aynı zamanda da qanunsuz devletin özünün qondarına iddia elədiği qanunların İçində də olmuş olsa məsələni təqib eləmək, gəlib qapıları çalmaq və ailəni, yəni hər bir kəsin, məsələ bugün Sima Didar'ın özünün
Fakat aileler neyse bursa, azı bir 200 nefer Azerbaycan'da bunun ailesi, dostu, emesinden, dersinden, halasından, birbirine evesinden falanla vardılar. Biz bir araya toplaşıp bir araya toplaşsak inanın ki əcəb 50 nəfər olsaq 1000 nəfər də 2000 nəfər də 5000 nəfər də ətrafdan qaçılacaqdı bizə. Yığılıb gedək bu zindanın qabağına, gedək bu əlbəttə bu fəqət ailələrə aid olmur, bu bütün millətin məsələsidir. Yəni hər tək-təkimizin məsələsi, ancaq bunu oluşturan bir şeyləri olmalıdır. Yadınızda olsa keçənlərdə bu həmən bu 15 nəfərin ki bayağı ərzilərdən təzə məhkəmələr olubdu. Bunların azadlığı üçün zindanı ailələri bəyanat vermişlər ki, Təbriz demək zindanın önündə vaxt qoymuşlar ki, bu tarixə kimi azadlığa buraxılmasa biz təzarət edəcək. Və gördük rejim nə qədər əl-ayağa düşdü, rejim nə qədər qorxdu. Bunların bir serisini həmən mülaqat qoydu, görüş qoydu, ailələrimlə danışdırdı, bu izinləri verdi ki, nə var bu etirazların qabağına alsın. Keçənlərdə Sayın Oğuz bəy məsələyə işarə elədi Çamiskidən ki, bütün bunların hamısı milləti susturmaq üçündür, milləti sakit saxlamaq üçündür. Və bizim səsimiz yüksəldikcə onlar dalı oturacaqlar. Amma biz tabi olduğumuz sürəcdə onlar daha baskı basacaqlar. Yəni o işgalçı daha baskı basacaqdır. O yüzden zindani milli məhbuslarımıza Azərbaycan yolunda fəaliyyət göstərən istər kültürat, istər təbiətindən, istər futbolundan, istər demək siyasi haqlarından müdafiə edən tutuqlanan bu yolda tutuqlanan bütün insanlarımızı müdafiə eləmək hər kəsimizin, hamımızın, tək-təkimizin borcudur. Sayın Salih Bey, çox maraqlı bir nöqtəyə gəldiniz. Elə siz yəni bu fikri yekunlaşdıraraq mən də yeni bir yəni əlimizə bir bəyanat çatdı. Maraqlı bəyanatdır. Bəyanatda əziz və hörmətli həmvətənlər 99 nəfər bu özü çox gözəl ənənədir. Taxma adlarla yox, öz adları ilə 99 şəxs bu bəyanatı imzalayıb. Bu bəyanatda bildirilir ki, Urmi Gölü ilə bağlı həbs olunan bütün soydaşlarımız istər yəni hökm almış, istər onların hökmü üzərində yəni işlərin başlanması müvəqqəti və yaxud hər hansı bir qəti hökm olsun fərq etməz. Elə Sima xanım Didarın həbsi də zindanısı da buna daxildir. Və bu 99 nəfər həmvətənlərimiz tələb ediblər ki, Urmi Gölü haqqında etiraz edən və Urmi Gölünün quruması ilə bağlı Urmiyədə, Təbrizdə və digər yerlərdə həbs olunan soydaşlarımız və onların haqqında çıxarılan qərarlar və hətta o adamlar ki, təqibdədir, yəni bunlara son qoymaq üçün bir bəyanatdır dövlətdən, rejimdən istəyiblər ki, bununla bağlı olan zindanlar azadlığa buraxılsın, təqib olunanlar yəni durdurulsun və mən istərdim ki, məmnuniyyətlə bu 99 yəni insanların adını burada Salih Bey, yəqin siz də eşidirsiniz, mən bunları burada icazə verirsiniz, bir oxuyun. Və bu özü hər halda çox ciddi bir məsələdir və elə Günas TV olaraq mən indidən təşəkkür edirəm bu insanlar ki, belə bir cürətlə, yəni bəyanat verib və buna öz imzalarını atıblar. Yəni bu bunlardan mən 99 nəfər daha 1 2 3 ilə getməyəcəm, sadəcə adlarını oxuyuram. Aşıq Qafar İbrahimi, Kazım Əhmədi, Cəlil Ərhəmcani, Həsən Ərk, Əkrəm Əsədullahi, ki, Sevil adı ilə tanınır, Əli Əsədzadə, Məhmud Ocaqlı, Sidiqə, yaxud Sədiqə İmani, Əqil Azərduxt, Babək Aksun, Eynullah Ahəngəri, əgər bəzən adların tələffüzündə səhvlər olursa, əvvəldə bağışlayın, Cəmal Ayrımlı, Cahanbəxş Bəxtavər, Həsən Bərabəri, Səttar Bəraziş, Haşim Bərzigər ki, Yaşar Güneyli ilə də tanınır, Səhənd Behçət,
Ekber Binazir, Yaqub Təqəvi, Məhəmməd Sani, Huşəng Cəfəri, ki bilirsiniz ki, məşhur Zəncandan olan şair, şairimizdir, milli şairdir, Halə Cavadiyan Səxa, Əli Hüccəti, Əli Həsənzadə, Şahin Həsəni, Lətif Həsəni, Yaqub Həsəni, Əli Hüseynzadə, Əli Rıza Hüseynzadə, Həmid Hüseyni, Həsən Heydəri, Əli Xaltabadi, Aşıq Cəbrail Xəlili, Nigar Xiyavi, Rəşid Danışcuyi, İbrahim Dəşti, Həsən Dəmirçi, Mustafa Dövlətxa, Abbas Zülqədri, Həsən Raşidi, İbrahim Rəşidi Savalan, Əli Rızayi, Yasir Rızayi, Məhmud Rəngrəzi, Rəngrəzi, bilmirəm tam tələffüzünü, Yunis Səttariyan, Cavad Sudbər, Həmid Şafeyi, Xəlil Şafeyi, Həmid Şafeyi, Xəlil Şəfii, Vəhid Şıxbəyli, və yaxud Şeyx Bəclu, Behnam Şeyxi, Sirus Şiri, Aydın Sadiqi, Şayan Sübhi, Əli Rıza Sərrafi, Bəhram Səmədi, Zaman Abdullahi, Əli Rıza Abdullahi, Səccad Əzizi, Mənuçəhr Əzizi, Darvuş Əndəlibiyan, Əli Faizpur, Əmir Fərdi, Solmaz Fərdi, Əli Rıza Fərşi, Fəranək Fərid, Məhmud Fəzli, Məhəmməd Fəyyaz, Əkbər Qurbani, Fatimə Qurbani, Behbud Qulizadə, Qəhrəmani, Cəlal Kuydərilu və yaxud Köydərli, Səfər Keyvançəhr, Abbas Lisani, İsmail Lütfi, Əkbər Lütfi, Sadiq Lütfi, Qəhrəman Lək, Əhməd Mühəddis, Dehqan Məhəmmədi, Səyyad Məhəmmədi, Kərim Məhəmmədi, Səyyad Məhəmmədiyan, Təqi Məhmudi, Hadi Mədədi, Rıza Mənafi Azər, Həbib Mənafi Azər, Ayət Mehrəlbəyli, Səyid Nəimi, Hüseyn Nurəfkən, Elman və yaxud Mehdi Nuri, Abbas Nikravan, Əhməd Valayi, Əbülfəz Vüsali, Hüseyn Hergili ya Hergoli, Musa Hərisi Nijad, yəqin ki, Salih bəzi adlarda səhv olsa, siz yəni düzəldərsiniz. Mən burada fars dilində gəlib olduğu kimi oxuyuram. Fərəhnaz Hünərzad, Fəraz Yekta, Firuz Yusifi. 99 addır, mən 99-unu da sizə təqdim elədim, əziz həmvətənlər. Bu soydaşlarımıza, yəni istisnasız olalar. Kim hansı ideyaya qulluq etmələrindən, hansı təşkilat, partiyalardan, yəni mənsub olmalarından, heç birisindən asılı olmayaraq, yəni bu gözəl bir adət-ənənədir, gözəl bir bəli sayın. Bəli, mən bəli. Yəni bu gözəl bir adət-ənənədir. Sanıram ki, bu cür açıq və şəffaf müraciət eləmək Urmgölü ilə bağlı və eləcə də məhbusda olan zindanlarımızın azadlığa buraxılmasını tələb edən bu şəxslər sanıram ki, böyük bir qəhrəmanlıq göstəriblər, belə bir bəyanat veriblər və
biz istərdik ki, yəni bu elə 99'da yox, bu davam eləsin, yəni böyük bir yəni siyahı olsun və təbii ki, hər bir adların arxasında bir neçə adlar dayanır, insanlar dayanır və beləliklə də bu vasitə ilə hətta kütləni ayağa qaldırmaq olar ki, necə olur ki, yəni bir Urmugölü quruyur, yəni sözünü demək, Urmugölü susuzdur söz üstündə və yaxud mən ana dilim istəyirəm, türk dilində mədrəsə olmalıdır hər kəsə söz üstündə, qadına, kişiyə, qocaya, gəncə baxmayaraq insanlara aparıb həbs eləsinlər və özbaşınalıq, nədir ki, millətin gözünü qorsunlar, millət küçələrə, xiyabanlara çıxmasın, amma millətin istəyi təbiidir, yəni bu millət normal, doğal haqlarını istəyir, ona görə də Sima xanım kimi didarı belə aparıb həbs etmək və təsəvvür eləyin ki, onun ailəsi üçün, onun həyat yoldaşı üçün elə şəxsən mühəndis Əli Rıza Fərşi üçün nə qədər ağır yəni bu olaydır. Yəni, təsəvvür eləyin ki, kim dözər yəni bu dərdə? Yəni, heç kim bunu qəbul eləməz, heç kim dözməz buna. Ona görə də biz hər zaman, mən yenə də təşkil edirəm, keçən dəfə də təşkil edirəm, Əli Rıza Fərşi başını uca saxlamalıdır. Çünki Sima didar, onun əqidəsi, onun gördüyü işlər, onun bugünümüzə qədər bizə bəlli olan apardığı işlər ki, nə qədər dərcilərə başçılıq edib, nə qədər məqalələr yazıb, şeirlər yazıb, öz üzərində çalışıb, dil və ədəbiyyat üzrə danışqahı bitirib. Bütün bunların dışında, yəni bu insan çox böyük bir iradiyə, vətənpərvərcə, yəni meyilli bir şəxs, daha doğrusu vətənpərvərcə üzərində yetişmiş bir bir işkəncələrlə və metodlarla bunun iradəsini zindanda əyə bilməzlər, sındıra bilməzlər. Çünki Sima bir xanımdır ki, hər zaman həqiqətin üzünə dik baxan, yəni başı uca bir xanımdır və onun üçün Əli Rıza Fərşi də əmin ola bilər və rahat ola bilər ki, yəni bu xanımın iradəsini qırmaq yəni mümkün deyil. Amma sadəcə biz millətimizə bir daha müraciət edirik. Bizi seyredən bu 99 yəni imza atan bu şəxslər, bunların qohum qəbilələri və bütün milli fəallar, o insanlar ki, traktor oyunlarında, stadionlarında qışqırırlar, şuarlar verirlər, Azərbaycan milli şuarlarını səsləndirirlər. Baxın, bilin, bilmiş olun, Sima Didarın bu günləri zindanda qalması hamımız üçün, mən daxil olmaqla, xaricdə yaşayanlar daxil olmaqla, alnımızda bir qara ləkədir. Bunu mən təkrar eləyirəm və bunun məsuliyyətini də daşıyıram. Ona görə ki, bu xanım hər hansı bir kriminal suçu yox, böyük bir cinayət işlətməyib. Bunun suçu sadəcə vətənini sevmək, sadəcə millətinin yolunda bu cür vaxtını sərf eləmək, yazılar yazmaq, məqalələr yazmaq, gecə-gündüz çalışmaq. Siz yetər ki, yəni bu xanım hələ haqqında zindan hökmü çıxarla-çıxarla tutulana qədər, yəni öz ayağı ilə o idarəyə gedənə qədər, yəni bu adam internet sitələrində, internet vasitəsilə bir an, bir dəqiqə belə Azərbaycanın təbliğatını, Azərbaycanın haqlarını, hüquqlarını müdafiə üçün bu xanım əsirgəmədi. Yəni bu xanım geri çəkilmədi. Təkrar edirəm, çoxlu bizim hətta kişilərimiz var, bir dəfə həbs olunmaqla, bir təəhüdlə bütün pərvəndəsini, hər şeyini qatlayıb qoyub qırağa və hərəkətdən çıxıb gedib. Bunlar təbii ki, dırnaqarası insanlardır, bu hər bütün milli fəallarımıza aid deyil. Çünki bu siyahını siz burada gördünüz, mən oxudum. Bu siyahıda olan insanların 99%-ı elə zindanda qalıb, zindandan çıxıb, haqlarında yəni şişkəncələr altında qalıb, gecə-gündüz şişkəncə verib, yəni bu adamları mələdiblər şişkəncə altında. Həmin şəxslərdir ki, bu günləri cəsarət göstərib imza atıblar, amma ona görə deyirəm ki, dırnaqarası bəzi adamlarda var ki, bir balaca qorxu ilə təhdidlə meydanı demək olar ki, tərk edir. Ona görə ki, Sima xanım bu sıradan birisi deyil, bu vətənpərvər bir şəxsidir. Bu xanım və bu xanımın iradəsinə, gördüyü işlərə biz əmin olmasaydıq, bu qədər bu haqda da hətta söhbət eləməzdik. O baxımdan da bilin, bilmiş olun, bu xanımın zindanda qalması bizim böyük aybımızdır. Hansı yoldan olur olsun biz bu xanımın azadlığa buraxılmasını
biz təmin etməliyik və ciddi məsələlər qaldırmalıyıq ki, sima didar azad edilsin və onunla bərabər nə qədər zindanlar var Urmu Gölü ilə bağlı və bu günləri dedik Babək Hüseynlər və bayaqları mən adını çəkdiyim bir sıra şəxslər ki, bir daha da təkrar edirəm Həbib Purvəli, Səyid, Səyid Siyami, Əli Səlimi, Babək Hüseyni, Cəlil Ələmdər Milani, Höccət Muxtar Zadə eləcə də ondan 2 gün, yəni 13 fərvərdindən 2 gün öncə həbs olunan, yəni 11 fərvərdində Şəhruz Marağadan olan bir elektron tələbəsidir, öyrənicisidir. Təqi başqa bir, indi bunların familiyaları yoxdur, sadəcə adlar var, Marağadan olan digər. Ola bilsin ki, burada Mövləvi yazıb, bunlar qohumlardırlar. Behzad Xudayari, Fridun Əhmədiyan, yəni fərq etməz. Bunlar da azadlığa buraxılmalıdır, bunlar da insanlardır, bunlar da fəaliyyət göstərən şəxslərimizdir. Bunun üçün azadlıqda olan bizim həmvətənlərimiz bunların azadlığa buraxılmasını təmin etməlidir. Başda elə Səid Mətinpur olmaqla, yəni Səid Mətinpur da o zindan, evin zindanda nahaq yerə çürüməlidir, çürüməməlidir. Onun üçün mən bir daha təşəkkür edirəm bu bəyanatları, bu burada adları keçən, bu cürət göstərib öz adları ilə burada tanınmış bizim milli şəxslərimiz də var, Abbas Lisani kimi şəxslərimiz də var ki, illərlə işkəncə oldu, siz bayaqları söylədiniz, onun həyat yoldaşına, o yoldaşını təhdid etdilər, ailəsini təhdid etdilər, amma görürsünüz yenə də bu yoldan dönmürlər. Yenə də millətinin müdafiəsi üçün lazım gələndə imzatırlar, lazım gələndə, yəni hər bir addım lazımdırsa, yəni bunu əsirgəmirlər. Budur millətin iradəsi, amma bütün bu bəyanatlar yetərli deyir. Artıq vaxtı zamanı çatıb, əməli bir şəkildə, necə ki, Ərəb ölkələrində, Ərəb məmləkətlərində zor tətbiq etdilər, millət iradəsini qoydu, hər cümə namazında töküldülər xiyabana və küçələrə. Onun elə Suriyanı biz axırıncı yəni məmləkət kimi götürsək, nələr baş verir və bu günlərdə nə qədər 10 minlərlə insanlar bir çox şəhərlərdə etiraz mitingi elədilər, atəş açdılar, yaralananlar var, ölənlər var, amma 4 həftədir, bir aydan çoxdur bu atəş açılır. 100-200-dən çox adam bu günə qədər orada şəhid olub, amma mübarizə davam edir. O baxımdan da digər yəni ölkələrdə biz götürsək, bu atəş açmaqdır, silahdır, tankidir, topdur, filandır, bunlar müvəqqəti şeylərdir. Yəni bunlar, bunların əgər bu top tank hakimiyyəti saxlasaydı, Səddamı saxlardı, Şahı elə İranda yəni qoruyub saxlardı. Nə bilim, Misirdə, Misirdəki Cumhurbaşqanını Hüsnü Mübarəki saxlardı və yaxud Tunisdəki Cumhurbaşqanını saxlardı və yaxud Qəzzafi eləyə bilərdi ki, müqavimət göstərsin. Biz baxırıq, görürük hələ Qəzzafi bugünə qədər düzdür. İndi vəziyyət orada tamamilə fərqlidir, çünki o müxalif qüvvələr də yəni fəaliyyət göstərir, davam edir, bir gün o da devriləcək. Yəni onun da əlində olan silahlar onu saxlaya bilməyəcək. Artıq onsuz da ölkənin bir neçə şəhərləri müxalifətin əlindədir. Yəni millətin iradəsindən bu məsələ asılıdır. Onu demək istəyirik ki, indi biz yenə də nə bilim meydana tökülmək, mübarizə eləmək, inqilab eləmək yox, ona dəvət eləmək bu millətin öz işidir. Biz yəni televizyon olaraq sadəcə bunu açıqlayırıq ki, ayılın, özünüzə gəlin və gözün qarşısında o sima hamınızın yəni namusudur. Bizim hər tək-təkimizin namusudur, fərq etməz. İndi birinin qızı kimi sayıla bilər, birinin bacısı kimi sayıla bilər və onun həyat yoldaşı belə Əlirzə bəy Fərşiyə də olan zülm demək olar ki, elə sima qədərdir. Yəni ona da şişkəncələr verildi. O da çox ağır məruz, şikəncələrə məruz qaldı və bu günləri didərgin bir şəraitdə yaşamaqdadır. Bütün bunlara, yəni və bu tipli bizim insanlarımızın azadlığa buraxılmasının vaxtı zamanı çatıb və bu da millətimizin iradəsi vasitəsindən yalnız həyata keçirilə bilər. Sayın Salih bəy, buyurun lütfən, mən sadəcə bu 90 nəfərin adlarını oxudum və yəqin ki, siz də tanıyırsınız bunların əksəriyyətinin çoxlarını. Buyurun və siz lütfən davam edin. Bəli, çox təşəkkür edirəm. Mən bu dostlarımızın hamısından təşəkkür edirəm cəsarətli əməl üçün. Bu şəffaf, aydın hərəkətlər, qorxmamazlıq daha get-gedə çoxalmaqdadır.
Yani bir zamanlar Recep Şadname ile cüzlü gönderme adlarla belenci itirazlar olurdursa, indi millet çıkır kitabına yürüyüş edilir, millet çıkır öz adımdan beyanat verir, öz adımdan çağırış verir, öz adımdan himayet edilir. Ve bu demek Azerbaycan Milli Harekatı'nın ne derecede cüzlü olduğunu ve o merhale olarak emel merhalesine şeffaf hareketlere geçme dönemine çattığını gösterdi. Bu imza atan dostlarımızın hamısını selamlıyor ve bütün dostlarımıza müracaat edilir ki bu kampanyaya katılıp imzalasınlar, ancak imzada hulası olunmasın. Fakat imzalanacaksa onun hiçbir derdi derman edemez. Bu muhakkak emele geçirilmelidir. Biz devana çıkmadık. Biz düzdür, Sayın Cevap Bey, siz dediniz televizyon olarak biz çağırmıyoruz. Biz teşkilat olarak çağırırız. Biz teşkilat olarak belli üsyana çağırırız, belli hıyamana çağırırız, belli meydana çağırırız, zindanlara hücuma çağırırız. Çıkacak bu zindandan kabağını, bağlayacak onları, bırakın bizim evlatlarımızı, çıkın bizim toprağımızdan. Yani milletin iradesi, belki çok güzel işaretlerdir. Milletin iradesinin karşısında kimse devam getirebilmez. Hiç kimse, milletler hiç zaman yenilmez. Milleti şahmeye, tancılarını hıyamana koymamıştı. Şam'a helikopterle köyden güller yağdırmadı bu milletin başına, insanların başına. Yani bu Gazzafı'dan çok çok şiddetle serkup ediydi. Neyine de hara yetişebildi. Millet yenilmez. Ona göre biz evvela ben Ali Zafer Şi'ye hakikaten yani bir şey demeye isterim ki daha artık yani o daha artık mukavemet göstermelidir ve belenci teşkilatlar, rejimin belenci şivelerine asla teslim olmamalıdır. Bugün tutulan her bir kesimiz, Azerbaycan milli falan her bir teşkilat çocuk tutulur, bizim milli simgemize çevrilir. Bunlar Azerbaycan'ın kutsallarına çevrilirler ve Ali Zafer Şi özellikle de özü tutulur ve bu teşkilatlar için indi işlenilir, onun tutuklaması için demek daha artık gündeme gelmiş ve mukavemet göstermeli birisidir. Ve elece de milletimizden bu milli faalımızı, ailesini, bütün milletimiz, milli faallarımızla beraber desteklemeye, kucak açmağa, himayet eləməyə çağırırıq ve təkidən deyirəm ki, bunu sadece imzada ya qələmdə ya şikayətdə ki, bunlar hamısı da mühümdürlər, ama o insanlarımızın bırakılışı o hakimiyyət deyil, bizi. Biz xiyabana çıxdığımızda onları azad edəcək. Biz eşiyə töküldüğümüzde, zindanların qapısını açdığımızda herkəsi azad edəcək. Yoxsa hakimiyyət demek herhangi bir imzadan veya herhangi bir BMT'nin, Amnesty'nin isteğinden bunu bırakacak, onu bırakacak diye inanmak biraz yanlıştır. Her çünkü onlar da mühim beynəlxalq şərait zəmin yaradır, milli hərəkətə, milli inqilaba, ama orada kifayətlənməməlidir. Eyni zamanda bu dostlarımızın bu cəsarətli addımı çok mühümdür, bu dövlətlə açıq elanlı ki daha bizde korku yoktu ve öz adımızdan çıkıp sabah gelip xiyabanda zindanın qabağında da dolacağız. Ya hamımızı, yani millet olarak bizim hamımızı zindana salabilmezsi bu hakimiyet. Ona göre bu çok vacip bir əməl idi ve biz Güney Azerbaycan İstiqlal Partiyası olarak bütün milletçilere, bütün milleti severlere müracaat edirik ki, indi daha əməl zamanıdır. Xiyaban hərəkətlərinə başlamalıyıq, etirazlarımızı bildirməliyik, tutuklananların azadlığı, tutuklananların azadlığa bırakılması ve başka şuarlarımızla, isteklerimizle bir dəfəlik bu ümumi genel zindanı yok eləməyə ve milletimizi saadətə, azadlığa. Bu tutulan insanlarımız hamısı azadlıq bayrağıdırlar. Yani siz geçer bir meseleyi işaret ediyorsunuz. Herhangi bir
cinayetten, oğurluktan, erillikten değil ki. Bu azatlığı için, savaştığı için tutuklanıp çok büyük farklıdır. Ne mutlu bunlara, ne mutlu bu cavanlara, bu insanlara ki ne mehmininle hangi ideya yolunda tutuklanırlar, hangi ideya yolunda ölürler, yaralanırlar, hasaret çekirler. Bizim bir xordatta milletimiz töküldü xiyabana, fars işgalçısına itiraz edilerek onlar şahit verdi. Bu büyük bir tane dedi məqamdır. Ne yolda şehit oldular, ne azametli, ne güzel, ne kutsal yolda, ne demek azadlık yolunda, kurtuluş yolunda, bir milletin saadeti yolunda, esarete yoxdurmak yolunda sinelerini siper elədiler. Bunu herkes elbette ki eləyə bilməz. Ona göre de bugün tutuklanan, tutuklanmakta olan, tutulmuş olan, geçmişdə tutulmuş olan, işinden qovulan, herhangi bir türlü xəsarət almış insanlar çok büyük insanlar. Yani onlar bizim milli savaşımızda, milli kurtuluş savaşımızda büyük büyük məqamlar sahibləridirlər ki, demək bu yolda bu kadar həzinə vermiş olublar. İndi Sima xanımı əgər rejim tutmağla zənn eləyirsə ki, məsələn ona zədə vuracaq, onun ailəsinə utancı gətirəcək ya başını aşağı edəcək, Əl-Rıza Fəhişi və onun ailəsi başlarını çox-çox da dik tutmalıdırlar, çox-çox yüksək tutmalıdırlar. Sima xanımın ailəsi, qohumları başını yüksək tutmalıdır. Onun mənsub olduğu millət fəxr eləməlidir ki, belə qızı vardı, belə bəcətdi, böyüttü, bara gətirdi. Dediği insanları vardır ki, bu milletin uğrunda yenilmir, işkencelere dözülür, her cür təzikə işinden qovulubdur, dersinden məhrum olunubdur, demək zindan çəkibdir, işkence çəkibdir, ailəsindən uzaq düşübdür, yoldaşı qaçaq düşübdür. Bunların hamısına rağmen ideyasından, qurtuluş savaşından dönmür. Buna fərq eləməlidir. Herkes bu iradə sahib ola bilməz, herkes bu iradəyə malik ola bilməz, herkes bu ciddiyyətlə savaş apara bilməz. Yani Talib Bey, ben indicə siz yani söhbət edib bir Sayın Əl-Rıza Bəyin Fərşinin bir müsahibəsindən bir qismətini ben göz gəzdirdim. Belə çox təəssüflər olsun ki, onun verdiği müsahibiyə əsasən Sima xanımdan etiraf almaq üçün onu qatillər, mötad, yani narkoman, rəvanilər, yani adamlar ki psixoloji xəstəlikləri var və eləcə də oğurlar bəndinə salıblar. Onların içinə yerləşdiriblər ki, yəni ruhu şikancələr versinlər, ta beləliklə də o gəlsin etiraf eləsin ki, nə bilim, xarici hansısa amillərə bağlıdırlar, bunlar onların təhriki ilə bu işləri görürlər və s. kimi. Amma bir halda ki, əgər haqqında hökm çıxarılıbsa, qərar verilibsə və qərar əsasında zindana gedibsə, yəni bu, bunların haqqı hüququ yoxdur belə bir insanla bu tipli davranarlar. Yəni, qatillərin içində, nə bilim, narkomanlar, möhtad adamların içində yerləşdirmək, bu özü qanunsuzdur və bu özü cinayətdir. İnsan haqlarına, hüquqlarına aykırıdır ki, İranda belə bir haqq, hüquq tanımır bu rejim, bu məmləkət. Onları da açıqlayın bu müraciətləri, yəni təkrar buyurun Sayın Salih Bey, bu haqda ki, millətimizə yəni söhbət burada təkcə təşkilat olaraq yox, burada bir insan haqqı, burada bir qadın haqqı, bir məzlum bir xanım, ailəli bir xanım, onun haqqından müdafiə olunur. Bunun üçün hər hansı bir ideoloji, yəni məhdudiyyətlər yoxdur. Hər təbəqədən, yəni bunun müdafiəsi üçün millətimiz yəni bu məsələyə önəm verməlidir, diqqət eləməlidir və onun azadlığa buraxılması haqqında əllərindən nə gəlir, əsirgəməlidir. Sayın Salih Bey, bu lütfən sadəcə mən o Sayın Fərşi Bey'in verdiyi müsahibəni çatdırdım ki, təkrar edirəm, Sima Dildar hal-hazırda qatillərin, mötadların, yəni narkomanların, rəvanilərin, yəni psiki xəstə olan şəxslərin, eləcə də uğurların saxlandığı yerdə saxlanır. Təsəvvür edin ki, bir yüksək, yəni ziyalı bir xanım, milletini sevən, milli düşüncəyə malik, azadlığı sevən, azadlığı aşığı olan bir şəxs və gecə gündüz yazan, milletin haqqında yazan və bu dərdi öz sinəsində daşıyan bir şəxs üçün hal-hazırda bir narkoman insanla, bir oğru ilə
bir qatillə ki adam öldürüb oturub orada onunla necə danışacaq? Onunla onlarla necə yəni bu neçə müddəti bu yola gedəcək? Yəni və yaxud bunlar haqqında iki nəslin nəcəsini bunu azaldı balta eləyiblər. Bilmək olmaz yəni İranda İran dövləti üçün bu qarantdır. Sabahları saxta bir hadisələr yəni bir senaryolar hazırlayacaqlar. Simadidar zindanda bu hərəkət etdiyinə görə bir neçə ildə yəni daha əlavə zindan onun haqqında kəsəcəklər, hökmlər verəcəklər. Bu yəni öz əllərindədir və əmin olun ki, əgər millətin iradəsi ilə bu xanım azadlığa buraxılmasa, bunun zindanısını yəni bunun vaxtında uzadacaqlar, artacaqlar. Salih bəy, buyurun lütfən. Bəli, çox təşəkkür edirəm o bilginiz üçün, verdiyiniz bilgi üçün. Bu özü bir dənə rəvani şikəncədir, yəni şikəncənin bir formudur. Ki gətirib bir dənə siyasi, mədəni, şəxsiyyətli bir insanı əzmək üçün, onu sındırmaq üçün qatillərlə, heroinlərlə, metatlarla filanla bir yerdə həbs eləmək. Bayaqlanan bir dənə məsələni işarə elədim. Bunu bir fakt olaraq, bir usul olaraq həmişə beynimizdə saxlamalıyıq. Tutulan hər bir kəsimiz, tutulduğundan sonra danışdığı televizyondan, məhkəmədə, hər yerdə verdiyi hök, inan, heç bir vəziyyətdə doğru deyildi, ona inanmayacaq. O rejimi qondarma bəhanəsidir. Rejimə qondarma demək sözləridir ki, ona dedirtdi. Ona görə Sima xanım, İndi işkəncə altında nə vəsiyyətdə, nə deyirsə, televizyondan dəyirsə, desin, Sima xanım bizim milli, keçmişdə olan milli faalımızda özü baxacaq. Bu son rejimin əlində, əsarətində olduğu süreçdə dediyi sözlərinə heç birinin əsası və etibarı yoxdur. Hı-hı. Rejimin mediasına etimad eləməməliyik. Ona görə bu şivələri ki işlədir rejim, bunu qınırıq, bunun təhcə yolu bizim əlimizdədir, millətin əlindədir. Yəni bunu tökülüb, xiyabana tökülüb, etiraz edib, bu zindanın qapısını qapatmayana qədər, bu işqalçının toprağımızdan çıxatmayana qədər, elə bizim bu ziyalilərimiz, qadınlarımız, qızlarımız, millətçilərimiz bu vəziyyətdə olacaq. Və bu keçkidə də yaqınlaşacaq, daha çox alacaq. Dediyim kimi, indi bu bir testdir. Baxın, görsün ki, buna əsləmə nədir? Əgər biz şiddət göstərsək, rejim qorxacaq, çəkiləcək, qadınlara ən azından toxunmayacaqdır. Yox, biz yumuşaq davransaq, gevşək davransaq, nə olacaq? Bu dəfə, gözükdür, yox, bunların damarını çəkmişəm. Yavaş-yavaş, obisi xanımları, obisi qızları da tutmağa başlayacaqlar. Biz Güney Azərbaycan İstiqlal Partiyası olaraq, acil, yəni heç zaman qaçırtmadan milli faalları zindanın qarşısına mümkün olmadısa Təbrizin hər hansı bir bölgəsində. Yəni hər yerdən biz bunu başlaya bilərik. Bir dənə şəhəri şuluq edəcək. Çıxıb zindanları azaddıq. Məhbuslara azaddıq, milli faala azaddıq, Sima Bidərə azaddıq, Səid Mətunpura azaddıq. Yəni bu demək, izahı təzahüratlarla etirazımızı bildirəcək, amma əsas güclü çıxışlara hazırlanmalıdır. Çünki dediyim kimi, fəqət bir şəxsimizin azad olunması deyil. Bugün Sima xanımı azad edəcək, sabah obesini tutacaqlar, onun üçün fəaliyyət edəcək. Biz bir dəfə bu zindanın qapısını bağlamalıyıq və onu da yenə də biz millətin üzərində düşür. Azərbaycanın başqa birisi gəlib kənardan bizə bunu eləməyəcək və eləməyə qadir olan, eləmək gücünə malik olan fəqət Azərbaycanın öz millətidir, millətin iradəsidir. Millət iradə elədikdə onunla Cəncərat bəyli bayaqlar işarələrdə heç kəs savaşa bilməz, heç kəs onu sərqub eləyə bilməz. Heç bir güc millətin iradəsinin qarşısında müqavimət eləyə bilməz. Ona görə millət olaraq bu məsələni, bu möcəzəni, bu dedi, haqsızlığı, işqalçılığı kökündən həll edib, bu zindanları kökündən kapatmalıyıq, bağlamalıyıq, qapısını bağlamalıyıq. Onun da təhcə yolu
üsyan edip hıyabanlara köşürüp hıyabanlarda oturup geri seçilmeme ve Fars işgalcısını Azerbaycan'dan çıkartmaktır. Ben Sayın Cevap Bey cümle edelim ki Bəli. Bu meseleye İzazı veriyoruz o zaman biz Sayın Salih Bey kısa bir ara alaq sonra geri dönüp biz ikinci mövzuya keçək bu günləri yəni bir xordat olayları ilə qiyamları ilə bağlı söhbətimizi davam etdirək əgər bu haqda Bəli. Bu konuda əgər əlavəz yoxsa biz o zaman qısa bir aralıq. Bəli mən Tarad bu zindanların ailələrinə bir daha da təkid edirəm ki çəkinmədən bütün bilgiləri verin. Bizim məsələ Ulu Gölünə etirazın həmən həmən sabahı yəni bu gün 13-də etiraz oldu. 14 fərvərdində bizim təmsilçimiz Amnesty ilə görüşdə oldu və bir sərflərinin adını verdi. Ancaq dəqiq bilgilər üçün hala bir çox tutulanlar, yəni orada 100 nəfər, 70 nəfərdən artıq, bəzi xəbərlərə görə 100-dən artıq adam tutulmuşdu. 5-6 nəfərdən artığının dəqiq bilgisi yoxdur əldə. Ona görə zindanı ailələrinə müraciət edirik ki, tutulan hər bir kəsə həmən-həmən xəbər verin. Bütün bilgilərini, harada doğulub, adı, familiyası, telefonu, ailəsinin telefonu, harada saxlanılır, nə saatda tutulubdur, nəyə görə, hansı nöqtədə tutulubdur, hansı nöqtədə saxlanılır. Bu bilgilər olduqda bizim də əlimiz daha açıq olar ki, onların səsini dünyaya çatdırmağa və müdafiə eləməyə ən azından bir sürü fəaliyyətlər də edir. Ailələrin qorxmamazlığı çox şərtdir. Bayaq mən dedim ki, bunu biriləri eləməlidir. Zindanı ailələri önə düşərsə, hər kəs, amma hər kəs, yəni bütün fikrindən, düşüncəsindən, hizbindən, qrupundan asılı olmayaraq hər kəs imayət edəcək. Çünki bayaq dediyim kimi, bu tutulanların hər təkdəki bizim kutsal simgələrimizdir. Azadlıq bayrağına çevrilən şəxsiyyətlərimizdir. Ona görə zindanı ailələrinə hər kəsdən çox məsuliyyət düşür, etibarlarına dayanaraq addımdan irəli qoyub, çağırırız, versin, çıxsın yaxıbana, əmin olun ki, minlərlə biz sizi himayət edəcək və bu insanlarımızın azadlığına qovuşduracaq. Çox sağ olun, mən də Sayın Cevap Bey 2-ci bölümdə Sağ olun və hürmətli həmin sağ olun.